Fuad Bey, Prezident Əliyevin ATƏT-MİNS qrupunun həmsədillərlə görüşü zamanı işlətdiyi ifadələrdən cəmiyyət belə başa düşür ki, Azərbaycan artıq ATƏT-MİNS qrupunun fəaliyyətindən imtina edəcək, ümumiyyətlə bu qrupdan imtina edəcək. Nə qədər real sizin fikrinizsə? Mənim fikrimcə, yəqin ki, vaxt da gəlib çıxıb ki, ATƏT-MİNS qrupundan imtina olması. Birincisi ona görə ki, Azərbaycan ordusu artıq onların elədiyi işlərini özü görüb, torpaqları azad edib. Və bundan sonra ATƏT-MİNS qrupunun fəaliyyəti ümumiyyətlə məntiqsizdir. Çünki onlar yaranmışdı ki, vasitəçilə eləsinlər Azərbaycan və Ermənistan və təkliflər irəli sürsünlər. Amma artıq məsələ bitib, torpaqlar azad olunub və bundan sonra onların hansı bir fəaliyyəti və yaxud da ki, hansı bir təkliflərin olması, vasitəçilə göstərilməsi məncə məntiqsizdir. Və yəqin ki, məsələ qaldırılacaq. Mən belə fikirləşirəm. Amma mən fikirləşirdim ki, bu sözləri eşidəndən sonra həmin o görüşdə ATƏT-MİNS qrupun nümayəndələri üzr istəyib çıxmalı idilər kabinətdən, yəni ki, görüşdə tərk etməli idilər. Çünki bu, böyük bir olaraq zərbə olub. Yəni, bunların uzun müddət ərzində heç bir iş görməsinin səbəbi nə olub ki? Yəni, bu münaqişəndə onsuz da... Ancaq Ermənistana dəstək vermək üçün belə uzadıblar məsələni. Deməli, artıq faktlar göz qabağındadır ki, bu illər boyu Ermənistan silahla təcrid olunub, milyonlarla, milyardlarla bunlara silahlar verilib və ancaq bizi sadəcə, belə deyək, məsələni uzadıqca bizi deyirlər ki, səbirli olun, məsələ həll olunacaq. Ancaq bu Ermənistanı dəstək verməklə mən hesab edirəm ki, olan fəaliyyət olub. Başqa cür burada heç nə. Azərbaycanın da və Ermənistan da kütləvi informasiya vasitələri yazır ki, Qarabağda təxribatlar olur və real görsən ki, müharibə hələ davam edir. Yəni, müharibənin bilə davam edilməsinin səbəb nədir sizə? Müharibə, mənim fikrimcə, bitib, amma burada lokal bu Ermənistanın silahlı qüvvələri yox. Mən hesab edirəm ki, artıq ermənilərin terrorist qrupları qalıb, hansılar ki, belə deyək, Ermənistana tabiləçilən çıxıblar, Ermənistan hakimiyyətindən belə deyək və onlarla biz antiterror əməliyyatlar aparılır. Yəni ki, belə geniş miqyasda bunu müharibə demək məncə düz deyil, amma sözsüz ki, orada terrorist qruplarla qalıblar və onlar bizim ordumuz onlara qarşı bu antiterror əməliyyatları aparmalıdır və aparırdı. Və dünən də gördüyünüz kimi 160 nəfərə yaxın ermənilər ağ bayraq qaldırıb, silahları yerə qoyub bizim tərəfinə keçmişdilər və yəqin ki, bu yaxınlarda Ermənistan təhvil olunacaqlar. Ermənistanda aksiyalar davam edir, hökumət Nikol Paşinyan istifasını tələb edir. Əgər bu istifa reallaşarsa, Azərbaycan qazancı nə olacaq? Azərbaycan istəyir, mən fikrimcə Ermənistanda istəyir Paşinyan qalsın, qalmasın. Azərbaycanın heç bir şey, yəni ki, yenidirəm, bizə soyulu olmayacaq, mən belə fikirləşirəm. Amma onlarda hansı bir, başqa bir qüvvələr gəlsirlər, hansılar ki, yenidə hərbi ritorikasından danışsalar, o cavabını alacaqlar. Mən fikrimcə Paşinyan bu 2-3 il ərzində onun hərbi ritorikasından danışmağı, nəticəsi gördülər və yenə də həmin o ritorikası baş versə, mənim fikrimcə Azərbaycan ordusu layiqli cavabları verəcək. Yeni gələn başnazir, yeni gələn Ermənistan başnazir 3-cü Qarabağ müharibəsinə səbəb ola bilərmi? Yox, yenidirəm. Əgər orada yeni bir hərbi xunta, belə deyək, hərbi ritorikası olsa, sözsüz ki, biz məcbur olacaq yenə də onların cavabını vermək. Amma mən inanmıram ki, bundan sonra istər Paşinyan dövründə, istər yeni bir hansı bir hakimiyyət, yəni hərbi xuntadan başqa yenidirəndə başqa bir qüvvələr gəlsələr, onlar hərbi əməliyyatları başlayacaqlar. Mən burada inanım yoxdur. Əksinə, onların ağılları olsalar, əksinə qonşuların daha dostluq münasibət qurub, yəni ki, Türkiyə, Azərbaycanla və normal iqtisadiyyatı qura bilərdilər. Qarabağa köçürülən ermənilərin sayı günbəgün artır, təxminən 36 minə yaxınlaşıb. Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi məlumat əsasən.
Bu rəqəmlər nə qədər realdır və nəzərə alsaq ki, 25-26 sentyabra qədər heç o qədər erməni ümumilikdə qarabağda yaşamıyor. Yox, mən fikirləşirəm ki, bu şiirdirilmiş bir rəqəmlərdir, heç inandırıcı deyil. Çünki bundan qabaq Kəlbəcəri boşaldanda, yəni ki, onlar artıq 5 gündə istədilər əlavə, çünki əhali böyük bir rayon idi. Səhv etmirəsə, 20 mindən çox orada erməni məskunlaşmışdı. Ona görə onlar əlavə bir 5 gündə istədilər, yəni ki, ayın 25-inə qədər. İnanmıram, bu şeylerimiz bir rəqəmlərdir. Mən çox da bu rəqəmlərə, mətbuatda gedən rəqəmlərə, xüsusən də bu Ermənistanda və Rusiyanın bilirsiniz ki, erməni pərəst qüvvələr çoxdur və erməni pərəst mətbuatı da çoxdur, mövcuddur. Orada gedən qızışdırıcı və elə bir məlumatlara çox da inanmı yoxdur. Ermənistan Xarici İşlər Naziri belə bir açıqlama verib ki, Azərbaycan işğal etdiyi torpaqları geri qaytarmalıdır, yəni Qarabağ nəzərə tutur. Yəni indiki məqamda bu açıqlamalar nəyə Yox, indi o təzə gəlib, təzə təyin olunub və yəqin ki, bu onun xəbəri olmayıb, bu 44 gün ərzində, ümumiyyətlə 27 il ərzində, ümumiyyətlə harası başqa yerdə yaşayıb. İndi onlar belə bir ifadələr işlədirlər. Bu ancaq öz Ermənistana aid olan bir, belə cəmiyyətə aid olan bir ifadələrdir. Yəni ki, indi hansı işğaldan söhbət gedir, o yenidir, bu iş belə ciddi bir, ciddi adam belə qeyri ciddi bir fikir səsləndirməz. Təzə bir adamdır, yəqin işindən belə deyək, başı çıxmır və ona görə belə qeyri ciddi bir ifadələr işlədir. Yenidirəm, Azərbaycan bu illər ərzində son 15-20 il ərzində bütün beynəlxalq təşkilatlardan da işləyib, ölkələrdən işləyib və sübut edib ki, bu torpaqlar bizimdir. Yəni ki, bunu edə bilməsəydi, elə müharibə başlayan gündən tamam başqa cür mənzərə yaranacaqdı və fikirləşirəm ki, daha ciddi təpkilər olardı bizə. Amma biz sübut elədik ki, bu bizim qədimi torpaqlarımızdır. Biz sübut etdik ki, ermənilər işğal edib bizim torpaqlarımızı və biz antiterror əməliyyatları aparırıq. Burada yenidirəm ki, qeyri ciddi bir fikirdir, yenidirəm. Təzə bir adamdır və ola bilər heç üzərində də deyil. Qarabağa köçürülən ermənilərin Rusiya Dövlətinin Federasiyasının pasportları alması məsələsi gündəmdədir. Yəni, belə olmalıdır mı? Mən, bilirsiniz, çox da belə xəbərlərə inanmıram, yenidirəm də. Niyə görə? Çünki dövlət başçısının, yəni ki, Rusiya Federasiyasının dövlət başçısının, Prezident Vladimir Putinin bir neçə dəfə bəyanatı olub. Ondan sonra mətbuat katibin də, Peskovun da belə deyək fikirlərə səslənib ki, Putinə istinadən ki, Qarabağ Azərbaycan ərazisidir, Qarabağ Azərbaycan torpağıdır. Ona görə bu əsasdır ki, deməyə, mənə əsas verir deməyə ki, bu qalan söhbətlər, bu pasport verilməsi və yaxud da ki, sülh meramlılar güya orada qalacaq, bazı yaradacaqlar, yəni ki, bu əsas vermir. Əksinə, bizim torpaqlarımızdır və Prezident Putinin bu ifadələr kifayətdir mənim üçün. Bəs orada yaşayan vətəndaşlar hansı hallarda, hansı şərtlərlə yaşamalıdır, söhbət ermənilərdən gedir? Azərbaycan vətəndaşlığı qəbul ondan sonra, yəni ki, Azərbaycan administrativ orada resurslar artıq, mən inanıram ki, bu yaxın bir vaxtda orada artıq qurumlar fəaliyyətə başlayacaq və digər işğaldan azad olunan artıq rayonlarda belə deyək, polis, Fövqəladə Hallar Nazirliyi, digər strukturlar artıq öz fəaliyyətini başlayıblar və Xan kəndində də olacaq bu başqa işğaldan azad olunan torpaqlarda və ermənilər bizim qanunları, bizim vətəndaşlığı qəbul edəndən sonra onlar yaşayacaqlar. Yox, həmin bu müvəqqəti Laçın dəhlizindən onları yola salacaq və həmin Laçın dəhlizi artıq bağlanacaq. Bizim belə deyək, həm Rus sülh meramları da oradan çıxacaqlar. Mən buna inanıram və yenidirəm ki, necə ki bəyanatda yazılıb 5 il ərzində mən bundan qabaq da qeyd etmişdim. Uzağı 2-3 ilə oradan sülh meramlılar çıxacaqlar.